Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən dadlı və sadə düy şorbası hazırlayacağam. Bunun üçün bir baş soğanı xırda-xırda doğrayıram. Kartofu doğrayıram. Qazana 100 qram kərə yağı və doğradığım soğanı əlavə edib biraz qovururam. Bir yemək qaşığı biber pastası əlavə edirəm. Kartofu əlavə edirəm. Daha sonra üzərinə 1 litr su əlavə edib qapağını örtürəm. Qaynadıqdan sonra yumru düyünü əlavə edirəm. Bir çay qaşığı duz əlavə edirəm. Zövqə görə üzərinə keşniş səpirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.